Nazirlər Kabineti yanında operativ qərargahın tələb və tövsiyələrinə uyğun olaraq ölkə üzrə profilaktik tədbirlər həyata keçirilir. Bölgələrdə dezinfeksiya prosesi davamlı olaraq və geniş şəkildə aparılır. Sanitar epidemioloji vəziyyət nəzarət altında saxlanılır. Sumqayıt şəhərində koronavirus pandemiyası ilə mübarizə çərçivəsində həyata keçirilən profilaktik tədbirlər daha da genişləndirilib. Kommunal texnikalar vasitəsilə şəhərin küçələri hər gün xüsusi dezinfeksiya edici maddələrlə yuyulur. Prospekt və səkilər də xüsusi məhlullarla dərmanlanır. Həmçinin park və istirahət yerləri eyni zamanda əhalinin indiyə qədər daha sıx olduğu ərazilər dezinfeksiya olunur. Eyni zamanda çiləmə üsulundan da istifadə edilir. Koronavirus infeksiyasının yayılmasının, onu törədə biləcəyi fəsadların qarşısının alınması üçün şəhərin müxtəlif ərazilərində, binaların həyət və girişlərində də dezinfeksiya işləri aparılır. Təlim və tədris prosesi dayandırılandan sonra bütün məktəblər, körpələr evi, uşaq bağçaları, eləcə də mədəniyyət ocaqları, şəhər avtovağzalı bir neçə dəfə dezinfeksiya olunub. Koronavirus infeksiyasının yayılmasının qarşısını almaq məqsədi ilə Sumqayıt Şəhər Gigiyena Epidemiologiya Mərkəzi gücləndirilmiş iş rejimində çalışır. Bu məqsədlə şəhərimizdə fəaliyyət göstərən məktəblərdə iş rejimində çalışır. Bu məqsədlə şəhərimizdə fəaliyyət göstərən məktəblərdə, ticarət obyektlərində, eyni zamanda avtovağzal və sərnişin daşınma nəqliyyatlarında, binaların blok və liflərində və həmçinin parklarda dezinfeksiya işləri aparılır.